Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan Şəmkir rayon icra hakimiyyətinin iki vəzifəli şəxsi sərbəst buraxılıb. Şəmkir rayon icra hakimiyyətinin sənədlərlə və vətəndaşların müraciətləri ilə iş şöbəsinin müdiri Elgün Seydov açıqlamasında bildirib ki, təhsil şöbəsinin müdiri Qüdrət Əliyev və baş memar İlqar Quliyev ifadəsi alındıqdan sonra azad olunub. Qeyd edək ki, aprelin 26-sı DTX-nın keçirdiyi əməliyyat zamanı Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov da saxlanılıb.